Birinci sual. Bu il Rüfət onun böyük qardaşı Bakı Dövlət Universitetinə daxil olmuşdur cümləsi ilə bağlı doğru fikirdir. Bu il Rüfət onun böyük qardaşı Bakı Dövlət Universitetinə qəbul olmuşdur. Burada mürəkkəb cümlədir deyir. Düz deyir. Bəli. Nə etmişdir? Daxil olmuşdur. Kim? Rüfət. Nə zaman? Bu il. Haraya? Bakı Dövlət Universitetinə. Sadə cümlədir. Tərkibində əlavə işlənib. Düz deyir. Bəli, düz deyir. Deməli, cavab elə B variantıdır. Cavab ne deyir? Söz sırası. Xeyr. Onun böyük qardaşı Rüfət sözünün əlavəsidir. Səhv yazılan söz hansıdır? Nəyi yazmışsınız? Y variantı. Mahiyyət yox, mahiyyət olmalıydı. Azaltma dərəcəsində olan sifəti müəyyən edin. B. Açıq yaşıl doğrudur. Saylar hansı ardıcıllıqla düzülsə ən böyük ədəd alınır? A yazmışsınız. Baxaq. Deməli 3-dən başlayır. 100 70 doğrudur. Sözün leksik mənası hansı yollarla izah edilir? Biri səhvdir. Nə yazmışsınız? Bizdə de gör, sözün antonimini işlətməklə doğrudur. Sözün hansı ilk hissəsi olduğunu göstərməklə A olmalıydı. Çünki o qrammatik mənasına aiddir. B variantı sözə yaxın mənalı söz seçməklə düzdür. Əşya və hadisənin əlamətlərini sadalamaqla doğrudur. Sözün tərkib hissələrini, əgər söz düzəltmə və mürəkkəbdirsə, tərkib hissəyə ayırırıq. Bir də əks mənalısını tapıb izah eləyə bilərik. Demək cavab A variantıdır. 6-cı. Eyni köklü sözlər cərgəsini göstərin. Nə yazmışsınız 6-ya? E. Üzülü, üzüləmək, üzdəki, üz sözündəndir. Doğrudur. Hansı sözü əvəzliklə əvəz etmək olmaz? B. Köməksin kisəsi olduğuna görə. Çünki əvəzlik ancaq əsas kisələrini əvəz edir. Nümunələrdən birini həm sərbəst, həm də frazioloji birləşmə hesab etmək olmaz. B. Günü göyəsciyə bükmək doğrudur. Çünki günü həqiqətdə göyəsciyə bükmək olmur. Nümunədə təyin vəzifəsində çıxış edən sözlər morfoloji cəhətdən nədir? B. Bülür buxaq, lalə yanaq, ay qabaq. Nə yazmışsınız? B. Şahmar zövzlü bərişanlar dolanır. Doğrudur. 10-cu klasları tamamlayan fikirləri müəyyən edin. Utancaq. Utancaq deyilişi ilə yazılışı fərqlənir. Doğrudur. Sinonimi var. Nədir sinonimi? Təvazökar kimi gedir. Nədir sinonimi? Fiildən düzələn zərfdir. Zərf deyil. İsmə xas qrammatik şəkilçilər qəbul etməyib. Antonimi əslində var. Sinonimi var, doğrudur. Bir ilə ikidir. Amma sinonimin deməlidir. Nədir sinonim? Utancaq. De. Civarı. Nə? Civarı. Təvazökar deyirsən. Utancaq əslində təvazökar deyil. Mən qıstan da var. Yox. Səkincan. Səkincan olar. Utancaq səkincan. Bəli, doğrudur.